Salam hər kəsə. Tottenhamın dünən Qarabağı 3-1 məğlub etməsindən qısa analizini etməyə çalışacağam. Ümumiyyətlə kanalımızda Qarabağın oyun öncəsi, hissələr arası və oyun sonu analizləri olacaq. Dünən işimi çatdırma bilmədiyim üçün olmadı bu. Oyun öncəsi analizimiz oldu. Gedim onu da izləyə bilərsiniz. Qarabağ dünən 10 nəfər olan Tottenhamı məğlub edə bilmədi. Yəni bu belə bir fürsət rahat-rahat ələ düşməz. Mən oyundan əvvəl Qarabağın kompakt müdafiə olması, kompakt hücuma getməli olduğunu demişdik, amma 10 nəfər olan komandaya qarşı belə kompakt müdafiə oluna bilmədik. Cinahları yaxşı bağlamalı olduğumuzu söyləmişdim. İlk gol da elə gəldi zaten. Yəni mərkəzdən cinaha ötürülən pas və oradan sonra bağlaya bilmədik. Yəni biz rəqibin 0-0 olduq halda biz topu çox saxlamalı idik. O rəqibi üstümüzə çəkməli idik. Rəqibi yormalı idik. Yəni bu bir fürsətdir. Belə bir fürsət tez-tez ələ düşməz. Qarabağ çox az şeyi dünən yaxşı elədi. Yaxşı etdiyi əsas bəlkə tək şeylərdən biri hücuma keçidləri idi ki, orada yaxşı paslar ata bildi hücuma, amma nə son vuruşlar, nə son paslar heç birini edə bilmədik. Qarabağın oyununda fiziki hazırlıq çox aşağı səviyyədə idi. Ümumiyyətlə oyunçularımız qapıya zərbə vurmaqdan qorxurlar elə bil. Yəni bunlar yaxşı düzəlməlidir, bunların məşqi daha çox etməlidir. Qarabağ bunlar üzərində çox məşq etməlidir. Digər tərəfdən rəqibin də top olarkən olsun. Bəzi yerlərdə yaxşı təzyiq göstərsə də, bəzi yerlərdə o təzyiqi yaxşı göstərə bilmədik. Yəni Qarabağ bir neçə mövqedə çox zəif təsir baxırdı. Digər tərəfdən mən oyunun 4-0, 3-0 olma ehtimalını verirdim. Oyun bu heyətlər açıqlanmamış, amma heyətlər açıqlandıqdan sonra və onların 5 əsas oyunçusunun, məsələn, sağ cinahda Pedro Porro olsun, istər Romero'nun olsun oynamamasının, Madison'ın, Kulusevski'nin, Bentancur'un oyunda ilk 11-də olmaması ilə Qarabağın şansının olduğunu, bəlkə xal qazana biləcəyini düşünürdüm. Yəni ehtimal var idi. Amma Qarabağ 10 nəfər olan ikinci heyətinə qarşı belə aşağı-yuxarı bir şey edə bilmədi. Çünki bu bizim nə qədər az məşq elədiyimizin, fiziki hazırlığımızın çox zəif olduğunu göstərir. Halbuki məsələn onlar hər 3-4 gündən bir futbol oynadığı halda Qarabağ hər 3-4 gündən bir futbol oynamır. Yəni Azərbaycan liqasında oyun sayı da azdır. Oyunda boşluqlar çox idi. Qarabağın əsas məsələ dediyimiz bu kompakt müdafiə, kompakt hücum çox zəif təsir bağışladı. Müdafiədə ümumiyyətlə mövqe problemimiz davam eləyir. Hücuma əslində yaxşı bəzən kombinasiyalar eləyə bilirik, amma hücumda o son vuruşlar, son pasları gətirə bilmirik. Çox zəif qalırıq. Yəni Qarabağ bunları çox yaxşı eləyə bilməlidir. Bunlarda kəsərlilik bizə önəmlidir. Bu kəsərlilik olduğu halda nəsə nəticələr olacaq. Əgər bu kəsərlilik olmasa, biz belə də davam eləyəcəyik. Təbii ki, bu oyunun nəticəsində hər kəs oyundan öncə mən 0 xal yazmışdım. Mən də elə düşünürdüm. Qarabağın ən çətin rəqibi Tottenham idi, amma İlk 11-lər açıqlandı bir şansımızın olduğunu. Sonra ilk qırmızı alanda artıq bu şansımızın daha da artdığını düşünürdüm. Yəni rəqibin o azlığından istifadə etməmiz lazım idi. Rəqibi yormağımız lazım. İstəyir 1-0 udussaq belə biz daha çox topu çevirməli idik. Onsuz da onlar da bir mənada istəyəcəkdi ki, ikini yerə vursun. Onsuz da istədilər ikini vurdular, üçü vurdular bizə. Üçüncü qolda məsələn onların üçüncü qolu vurduğu zaman qapıçının qurtarışında heç kim orada yox idi. Halbuki 10 nəfərə bizə elə bil onlar 11, biz 10 nəfər oynayırdıq. Bu kimi çox məqamlar vardı. Qarabağın dünən yaxşı etdiyi şey çox az idi. Qısa paslarda çox səhvlər var idi. Qarabağ biraz təşviş içində idi elə bil. Biraz da bəlkə də Tottenham-a qarşı çox yaxşı oynaya bilir. Məsələn, mən ilk oyununu 2015-ci ildə stadionda izləmişdim, White Hart Lane-də. Onda da çox yaxşı oynamamışdı. Fiziki cəhətdən çox zəif qalırıq onlara qarşı. Hətta ilk qolunu da biz vurmuşduq penaltı ilə. Almeida vurmuşdu. Yəni Qarabağın oyunundakı boşluqlar davam eləyir. Fiziki hazırlığımız davam eləyir. Digər tərəfdən Qurban Qurbanov seçimlərinə gəlsək, mən ilk 11-də adayını gözləyirdim. Sol cinahda Turalı gözləyirdim. Niyə? Çünki adayı çox sürətlidir. Bizə sürətli cinahlar lazım idi. Bu olmadı. Turalın sol cinahda olması məncə daha yaxşı olardı. Çıxışlar, geri gəlmələr. Təbii ki, Elvinin biraz müdafiəsi güclüdür. Buna görə bu seçim etmiş ola bilər, amma yenə də. Digər tərəfdən mən oyunun öncəsində də deyirdim ki, Qarabağın Zubir və sağ və sol cinah hücumçuları Zubir və Tural, yəni bu oyun üçün gəlib geridə istər Turalın Mateo Silva'ya, Zubirin də Elvinə kömək etməsi lazım idi. Yəni biz cinahları yaxşı bağlamalı idi. Onların ən güclü cəhəti elə idi. Və əks hücumları bizim ən böyük bizim əlimizdəki ən böyük şey əks hücumlardır. Çünki onlar əks hücumda yaxalananda zəif qalırlar. Ki əks hücumlarda çox yaxşı momentlərimiz oldu. Qırmızı kart da elə oldu. Amma biz bunları daha çox etməmiz lazımdır. Daha düzgün paslar oynamamız lazımdır. Əslində düzgün paslar oynayırdıq, amma yəni bəzi məqamlarda əks hücuma keçərkən, amma son paslarda, son vuruşa çıxmalarda heç kim qapıya zərbə endirmək istəmir. Yəni neçənci dəqiqələrdə bizim neçədən zərbəmiz gəldi, Elvinin bir zərbəsi var. Yəni biz bunları daha tez etməmiz lazımdır. Rəqibi yormaq, rəqibin 10 nəfər azlığını istifadə etmək lazımdır. Amma bunu heç bir halda istifadə edə bilmədik. Belə bir hədiyyə yəqin ki, rahat-rahat bir də düşməz.
Ümid edir ki, Qarabağ bundan sonra dərs çıxarar, bundan sonraki oyunlarda. Adayə məncə şans verilməlidir. Yəni, həqiqətən yaxşı bir oyuncudur. Sürətlənməsi, istər oyunçu keçməsi və s. Digər tərəfdən bir neçə oyuncumuzun da son zərbələrin üzərində işləməsi lazımdır. Müdafiədə inamlı oyunumuz lazımdır. Məncə müdafiədə mövqe problemlərimiz çox idi. Bunlardan dərs çıxarırlar. Biraz rahat olmaq lazımdır. Daha qısa pasları, onsuz da Qarabağ yaxşı oynayan bir komandadır. Bunu daha çox etmək lazımdır. Zinahlar yaxşı istifadə edilməlidir. İkinci topları almağa çalışmalıyıq. Təbii ki, bunlar dediyim çox şeylərdir, amma heç olmasa bunlardan bir neçəsini yaxşı etsək daha yaxşı nəticə olar. Mən Qarabağın belə deyək, Tottenham'a uduzacağını gözləyirdim. 10 nəfərə uduzacağını gözləməzdim. Belə bu qədər rahat uduzacağını gözləməzdim. Yəni udussa belə bu qədər rahat uduzacağını gözləməzdim 10 nəfərə qarşı. Qarabağ o mədə məni məyus etdi. Ümid edirik ki, Qarabağ bundan nəticə çıxarar. Çünki bundan sonraki oyunlar da o qədər asan oyunlar deyil. Belə analiz bu qədər, daha uzatmaq olar, amma çox şeyi həm önüncəsi danışmışıq, həm bütün yayınlarımızda danışacağıq. Siz də bütün Qarabağ oyunlarının analizləri, oyun öncəsi hissələr arası oyun sonu analizlərini, rəqib analizlərini bu kanalda görə bilərsiniz. İşlərimdən mümkün olduqca daha çox videolar paylaşmağa çalışacağım. Özünüzə yaxşı baxın.